Ataları, anaları, hamısına səbir versin, özüm versin, can sağlığı versin. Hamının balasına qurban olun, hamının balasına. Allah cəhət, şəhət balalarımızın mekanı cəhət versin. Allah köməyiz olsun, bugünkü gündə tək qoymadı. Həmiş olduğu kimi bugündə bir yerdə oldu, soyuq da olsa, üç axta da olsa. Həmişə bir yerdə olduğum için bugün də mələk. Allah'ın salamlasın canım. Vatandaşlara bu günleri Azərbaycanın kahraman oğlanlarından biri olan şehit Bağlı Süleyman Roman oğlundan cennetteki değiştirmeyen mevlut günüdür. Bugün şehir kardeşimizin timsalında 3 zabit şehir kardeşimizin mevzusundu. Allah Teala onların məqamını düz eylesin. Amin. Loğman Əmiyə ve Loğman Əmiyə timsalında bütün şehit atalarına, analarına Allah'tan səbr diləyirəm. Məqamlarınız olsun. Kardeş cennetdəki dəyişilməyən mevzusundu. Mübarək olsun.